Kanala abunə olmağı və bildirişləri açmağı unutma. Abrat, nə tərsən? Sağ. Nə oynayırıq? Minecraft Dungeons. Minecraft Dungeons oynayırıq və bura haralardır, nə qarırıq, nə eləyirik? Gəl, gəl bu tərəf, bu tərəf. Aa, M düyməsini vurursan prosta. Bura gəl, şey burdadır, xəritə burdadır. Ala M düyməsini vurursan, kakaraz xəritə falan lazım deyil. Bu nədir ala? O da olar. Hara gedə birinci? Bura, Murat, bura. Getdik. Missiya başlattıq. Yeah, yeah boy, creeperlər meşəsi. Ay, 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 ay. Ha, səndə o... şey var. Ox atan verim sənə yoxsa? Allah ox atan var. Sən bir dənə arx. Bir dənə tərcümə ilə danış da nə deyir, nə haqqında deyir buna. Deyir ki, heç də şeyləri gediblər, adı nə idi? Villagerlar gedib tutub villagerları saxlayırlar. Sonra da kəntçiləri, biz də kömək eləməliyik ha. Bəli. Ha, heç bir şey. Deməli, Minecraft Dungeons, Minecraft amma yuxarı görünüşdən və bir az RPG. Dota stilində. Nə? Gəl. Sən nətə qaçdın oradan? Gəl getdik, gəl. Gedirik bu zombilərin anasını ağlatmağa, davay. Of, məndə nə imiş ha? Gördün nə məndə nə var? O, məndə də var. Nice. Getdik, bilət. Bir dəqiqə görəm, burada loot nətərdir? Double lootdur yoxsa? Maraqlı sualdır. Baxarıq da, yoxlayarıq. Davay! Dəymə, dəymə, bura gəl, bura gəl. Of, nə vardın ola? Aa, double loot. Yo, bir dəqiqə, sən götürdün oradan şey. Mən vurduqlarımı mən götürdüm, hə. Sən də götürdün? Yox, hə. Mən də götürdüm. Double lootymış. Gəl, getdi. Ala, bu nə itdi bizim yanımızda gəlir? Mənimdi o. Onu oradan aldın, ola sən. Oynamısan icə? Çüt, çüt. Dəymə, qaç bura gəl. Deyirəm, da nəsə maraqlı temalarım var sənə. Deməli, oyunda nə nədir izah elə? Heç nədir, gəlib, ayda qaç, qaç. Amma mən buraları araşdırıram. Hə. Burada dev villagerlar var, onları xilas edirik. Və level up oldum. Ha, neçəniz lovasın, brad? Bilmirəm. Brad, sən götürsən, yapdın hər şeyi, mən götürmürəm ha. Yoxsa qutular. Brat, double loot deyilmiş şey deyəsən. Çünki ancaq sən götürürsən, mən heç nə götürəmirəm. Bir dəqiqə ox atan görürsən orada. Ha. Oxları. Hə, sən götürdün. Deyəsən ancaq sandıqlar falan da double loot. Vay, bilmirəm day. Alma. Alma görürsən. Ha. Hə, götür. Bu da mənim. Mən sandıq gəlmir ki onsa, sən götürsən onların hamısını. Hələ ki sandıq götürməmişəm. Nətər götürməmişəm, burada sandıqlar çıxır, onlar kim götürür bə? Sən götürsən hamısını, ala sən götürsən hamısını. Ay, yoxdur sandıq deyirəm, vaa. Və ona işarə, damıq. Hana? Sandıq işarəsi, yox, sandıq işarəsi çıxır birdən. O deyəsən, oyunu qutarandan sonra da verir sənə sandıqı. Mən də tam tutanmamışam onu. Haa, gedək görək, oyunun axırıcısı okeydir. Nə var burada? Oba, Shadow'an bax, görmürlər mənə. Oy sənə. Deyək, gəl, burada sandıq var, sən aç, məndə var biraz şey. Ola, səhv atdım, ala, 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 çaşdım, ala, bilmədim. Gəl, deyək, buradadır. Bura gəl, aç. Oh, qılın çıxdı. Məndə baltadır, deyək, sandıqlar double lootdur. Ala, mən bu... Ha, kimsə mənə vurur. Hə, opşum, sandıqlar double loot imiş. Bu arada, Septim, biz xəritənin yarısını qoyduq o tərəfdə. Hala qaydacaq da onsda, prosto gəzirik buralarda ki maraqlı nə var. Orada qəşən sandıq olmalıydı. Getdik. Orada hələ mini dungeon da var. Çıqqılı, temple dungeon nədir? Getdik, burad, getdik.
Bu itin azadına bak. Hələ üstümdəki şeyə bax sən. Paltarı da görürəm. Hə, bura gəl, bura gəl. Ora getmişəm, yoxdur da işinə. Bir dəqiqə, nəta yoxdur. Hə, bildim. Allah fıs fıs eləyənlər adamı partladır hələ. Nələr? Üstündən keçirsə nə olar? Mən dungeon-sinə girdim. Hə, gəl bura. Hə, o dungeon-dan ya o birinə gedirsən. Oydu, oydu. Teleport animasiyasını görməlisən də, möhtəşəmdir. Oy bilə. Ala, ala! Ay bilə! Öldün? Yox, az qalıram amma. Nə verdi? Balta, qılınc, ala. Bunlar nə tər tulluyum? Şey eləyə bilərsən, sata bilərsən onları. Sattıq, lazım deyə mənə heç biri. Bura gəl, burada zatlar var. Emeraldlar. Oranı atar keçdin sən. Aşağıdan, aşağıdan. Aşağı. Aysa. Allah, mənim başımda bomba var. Nə varım bu bombanı? Sağ klik eləyəndə tullayacaq. Prosto indi tullama. Ha, mən də bayaq nəsə attım təsadüfən. Oh, mən sındırdım ha, onlardan sənə də gəlir də. Onlardan gəlirim, gözdə. Qır, sən qır götür. Sən qır götür. Get götür. Götürmüşəm. Amma hə, mən də götürürəm ayrıca. Hə, sözüm. Amma silahlar elə deyil axı, silahları sən götürsən, mən götürəmirəm. Yoxsa oyunun sonunda verir. Yox, şeylərdən. Mobların dropları hə, elədir. Amma şeylər elə deyil. Sandıqlar elə deyil. Ay bilə. Ay bilə, bəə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 ə
Yaxına getmə, yaxına getmə. Hiss elədim. Bura sən dondun qaldı nəyə? Məvlad! Qaq məni! Ala, kompüter söndü nədir? Ala, ala, adam kompüteri söndürər çaşıb. Uğraşlara bak, kaçılır ya mənlə. Ay bilə, ay bilə! Dağıldı. Brat, oy bilə, səhv elədim. Ala, zorlayırlar axı mənim burada, sən də çıxıb getmisən. A, şey söndü, kompüter. Hiss elədim də. Teleport olacağım indi yanıma, yüzdə. Reconnect. A, promoya gəlirəm yanıma. Gel bırak, gel. Az az başım çıkmağa başlayır evce oyundan. Hala de prama yanıma, zor. Mən neymişim, mən bu oyunda proyam mı bırak. Oyun oynamamışam, bize proyam. Abba arada şeyler, skeletler korkaqdılar, üstlerine gedende kaçırdılar. Hiss elədim, cındırdılar. Dızqaq, skeletler bilet. Burada kiribleri vuranda partlamırlar. Valla burada ayı öldürdüm, ne öldürdüm başa çanmadım. Ayı değil, onlar illager'dı. Ne villager valla? Villager yok, illager. Illager ne valla? Aa, öyle ki villager'ların şeydi. Aa, bu chest double'luk değilmiş. Ha, bilmedim. Ben de kimsin əvəzinə götürdüm. Söhbet var, sen yerim ve yiyirim. Vay bla. Cındır örümçəklər, hər yerdə, hər oyunda o örümçəklər cındır da. Qanundur, hər oyunda örümçək cındır olmalıdır.
Nə götürdüm ala? Burdan uzaqdan oyna. Ala nə uzaqdan? Şey deyirlər, vururlar adamı, torunu sax. Pox yerlər. Bunlar da qorxur. Nəysə buraxmırıq arada biz. Gözdə, gözdə sumkada məndə nəsə var. Göbələk var, bu nədir? Açdım bəy. O məndə də var, hələ şey eləməmişəm. Tutanmamışam teymasını. Sürətləndirir yazır məndə. Oh, levelim qalxdı, nə qəşək. Şeyin var sənin, armor. Yox. Armor götür özbə. Harada? Inventory'a bax, belə it paltarına oxşayan bir şey olmalıdır. Yox da axı məndə işinə. Məndə var, bəlkə verim sənə. Verə bilsən. Amma zaten maraqlı şeylər var, onları aktiv eləmişəm. Gözdə görüm, hala haradasan? Tərəfdə. Hər bir tərəf. Aa, burada güclüləri var ya, kazyonlar çox güclüdür. Bu kitabçılar tox yiyirlər. Dərs oxuyanlardır bax bunlar hamısı. Xalqın uşağı. Xalqın uşağını öldürdük. Ala, mənim də toyuğum var. Sənin itin var, mənim toyuğum. Zarsan. Tə, cücə deyə. Zor fırcadır, ax, öncə. Ay, blə. Nə, öldüm ə, hə, vəsə. Bayaq bunlar məni zorlayırdılar qrupalı şəkildə. Gelədim, zorla qutardım canımı. Can ayıblar, can. Sən də öldün, çıxdın, getdin. O tarafda maraqlı nəsə var, getmirsən ora. Yoxdur burada. Bir dənə şey var idi. Allah, ayağım keydi. Emeraldlar. Sən bir də mənə deyil lən ona, oturma pozisiyamı görmüsən də. Allah, əlim dəydi elədim, ona edir bilmirəm. Bilmirəm. Deyəsən şey var PUBG-dəki waypoint. Haa, onun kimi bir şeydir. Dözəm bilə, nə qardıq ya biz, biz nəymiş ya. Ala, burada kimsə çağırır bunları. Bunları kimsə çağırır bu. Getdik. Çıxı qutardı. Qutduq. Hamısını xilas elədik, dəqiq. Deyərsiz, xilas elədik, nə biləm nə. Sizin çox sağ olun, canlərə. Nə çox sağ ola, çox sağ ola adam cibinə qoya bilmir. All thanks to you, deyir. Deyə, bax, sağ tərəfdə şey var, sandıq var, aç onu. Sağ tərəfdə, harada? Sağ altda küncdə, mal keçdin. Deyə, gəl bunu aç, bəlkə səndə buradadır. Olmağına oradadır, okey, amma başqa halası var sandıq. Səndə başqa yerdə. Gözdə görürüm, sənə işte ata bilirəm. Ayda, drop eləmək olmur. Pulum nə qədəmdir mənim, 297. Hala mən gözdə gömləyim var, baltam var, baltanı sataq geçsin. Gözdə gömləyim, sənə şey verə bilirəm. Bunu belə eləyək. Neydi, nəsə. Sataq göbələyi. Başqa nəsə var maraqlı buralarda, ətrafda? Olmamalıdır mən bilən. Bir dənə bax da, mənə deyən də. Bir dəqiqə dan... Ev fasan bir şey var, evdə nə var?
Beşte donuzlar var. Donuzları görmem öldürebilirim. Ay yok, öldürmüyormuş. Burada kaşay böyle ev var, hele böyle. Ev var salon. Ay bile. Mən sapox yedim ama ya. Uf, ben neymişim? Aa, gönə baba çek. Ana. O hardan tapdın? Aldım mağazindən. Gözdə görüm satır ya. Mən də aldım. Nə baba şeymiş. Of, ayaqqabı təkər. Ha, satırmış. Ondan 23. Mənim qılıncım əslində bundan çoxdur. Prosto alıram. Ləzzət elə də. Növbəti missiya. Nə bu nədir? 24 summon damage. Wait, wait. A, buradakı qılınc daha şey deyə septim. Qılıncı yoxdur orada. Məndə yoxdur qılınc. Səndə var. Hə, məndə var. Deyəm bu missiya neçədir? Bu missiya Allah, mən başa düşmədim ardıcılığı. Mən də tam tutamamışam. Gəl bunu oynayaq. Hansıdır o? Nəsə boş ver də qəbulli oynayaq. Allah, hardadır o? Creeper, nə bilim, Crypt. Creepy Crypt. Ala yox, bu yaxşıdır, bax. Sıraya görə buranı göstərir. Hansı? Özə biraz çətinə qoydum. Yaxşı. Nəm bataqlıq. Nəm bataqlıq. Ayda slime-lar olacaq deyəsən burada. Deyə, slime var. Ala, nəm bataqlıq nədir? Mən ölüm sən canım, bu nə temadır? Ay, kreativ. Ala, cadılar var deyir bu poxun ortasında. Onlar hər cür pox püsür bişirirlər. O, pis adam üçün. Və onun... onları tapıb udmasaq. Onlar daha böyük poxlar ələ atacaqlar. Amma ehtiyatlı olun, çünki bataqlıqda çoxlu poxlar yaşayır. Bəli, qısa özəl. Qısa və net. Biz həm, çünki bəzi sözləri Azərbaycan ilə yadımdan çıxdı adı. Tərzim eləmədim. Hiss elədim. Burası da pox sözünlə əvəz elədim. Gözə görmə, hala ingilis ilə qoymaq olur bu oyunu. Mən nədən gələt sədə? Türk dili yoxdur, heyv. Rusçədə səndə, hə? İngilis ilə qoydum. Get there, find the Bruce! Bruce! Batman'ı tap deyir. Bir dəqiqə. Hə, heç nə. Gəlin. Oylə, balaca! Bəbiş. Ha, gəldi. Ola, o nədir? Sürətdir. Mənim silahım da sürətdir, da bilirsən. Yes. Come here. Aa, bu arada səndə ox atan var. Şey, balıq tutan. Haa. Çox zor deyə. Skorpion effekti. Bir poxa yaramır, burad. Niyə? Yarayır. Məncə yaramır. Gəl etdik. Göbələrlər belə. Səçin. Şeylərə. Adı nə idi? Bax. Ola, papaq vardı, sən götürdün, ey. Hə, sorry. Bu nədir ya, mən niyə könü bastım? Əl. Getdik. Alan, nə o? Niyə yuxa basır, ə? Sehirbaza bax, cındır sehirbaz, zəhərləd məni. Oğreş. Çox ləzzət edirəm, bir dəqiqə. Q-nu bas. Nə qaysan? Təzə silah götürdüm. Gəlin bura. Təzə silah götürdüm. Mən də silah baba bir dənə.
Ah, level'ım arttı. Ayda bura bu zombiler doğrayan yere ata kontitansın şeyini koyursan mahnısını dublajda. Aa yo. Zehrem gedir o mahnı. Montaj eləməyə axat yoxdur bura. Vaxt da yoxdur. Tara tara tan tan tan. Gözlə də nə mən 2 dəqiqə gözlə gözlə. Yox, bunu şey eləməyək. Ay gözdə mən gedim qabağa, sən teleport ol yanıma. Teleport animasiyası yox. Alay onda şey olmur axı. Ubla. Burad, sənin yanına çox pis bir şey gəlir. Öyləri deyirdin. Ha. Böyle teli. Aa, öldürdüler ha. Hayda. Dirildə bildim seni. Dirildə bildim. Gel kaldır da, hə dirildə bilirsən. Gözlüm tam bunları şey edeyim, yola vereyim. Al al, ay ay ay. Onlar 15 dakikadan sonra sen de ölürsün. 15 saniyeden sonra. Ben kaldırmasın. Kaldıram. Ah, öyle bildim silahlarım yok oldu. Koşa silah götürdüm. Gözde görüm ha, gözde. Gözledim. Gözde. Bana deyən koşa yine nasıl silah var. Ala cındır cadgar koy öldürüm de ne? Cındır gelir çünkü. Ay senin dinamitine. Arda sen. Midimi zorluyor zombiler. Alma var, al, al alma var orada. Al şunu da sen de rahmetli oldun ha. Ala burada bir tane zombi meydimi zorluyor üstünde gezir. Bir nefes öldürme kanka ettirilmeyi öldürüyor. Gözden. Gel uzaktan oyna, koyun biraz. Hard seçəndə bilmirdim, belə olacaq. Bilirdim. Marağı da ondaydı. Ay bilə! Ən ağaysan sən, hardasan? Allah heç bilmədim, küncə sıxılaq zorladılar. Hardadır meydin? Hərtədə bax da. Ata dur kızım. Ya. Last chance brat. Gel kaçmayaq, ayrılmayaq. Okey. Yaxşı. A bir dakika, Ender Pearl var. Ender Pearl ne işe yarayır? Birce dakika, birce dakika. F1. Bir. Ha ne olur hep bir olandır. Ala! Aa. Cındır attı gitti bu cındırı. Belki speedrun eliye. Maslahatı burada hiç ne açmayacak aklımda. Ancak şeyleri kıra kıra gidelim bir. Cındır slime var burada bayağı beni öldüren. Gel
Gel buraya, gel buraya, gel buraya, gel buraya, gel buraya, gel buraya, gel buraya. Normal ox atan lazımdır bize. Bende var. Enchanted. Yani sende normal yok, hemen normal der. Strange weird. Getdi, bir tane kalıp şeyin. Kırılmalı olan şeyin. Gel bu tarafa. Tullanmak lezzet edilir, hop. 48 vurdum, en atarsan. Girey oraya. Girik de, girmeliyik. Aa, Enderman var burada. Enderman. Cındır donuz var, koy onu öldürüm, çeyni alayım. Ya deyorsan tema burada Enderman öldürmeyi dedi. Al arkanca düşüyor. Cındıra bak, bir udara ne kadar can apardı. Uğraş. Aaa kömek. Of öldüm. Ayda öz de bu axırıncı şeyimizdi ya. Davay davay sen de. Davay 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 kaldırdım indi ben öldüm. Öldün aaa. Basa saxlamalısın. Basa saxla prosto dolur. Kırıl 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 kırıl. Öldüm burası sen de. Yoksa? Gözde canımı doldurup geldim. Bu arada limitli daha vaxt. Hayda, can dolduramayacağım. Kalk. Çık bayra, çık. Aç kamram. Çık kapıya vur. Ha. Ha. Gözde canımı doldur sonra girer. Ay bu ne stres idi yaşadım. Mən girəcəm. Ala gözü canım yoxdur. Ala girmə. Bax xilas edə bilməyəcəm. Ala gözü gör mən nəsə götürdüm. Bu nədir? Bu daha faydalı bir şeydir nəinki o birisi. Öldürdüm. Mən canımı doldurub gəldim. Ala qəşə bir şey götürmüşəm. Totem. Ayda, o hardan götürmüşsən? Bilmirəm, qabaqda donuz var idi, onu şey elədim. Mən də Enderman öldürdüm. Gözlədə nə? O qabaqda zor şey olmadı. Aa burada efsanevi sandıq kimi bir şey var. Mən də efsanevi silah götürmüşəm zəhəri. Haradasan? Yanında gözdə. Hanı efsanevi? Baba baba animasiyaya bax. O nə dala? Teleport oldum sən yan bax. Buna bax indi. Oo. Bu nə da? O haradan götürdün? Hava nə? Haradansa götürdüm. Prosto enhance eləyəmirəm da bunu. Ayda o haradadır? Ala çöl, şey donuz var idi, donuzu öldürdüm onun içindən çıxdı burada künçdə. Mən dəşdirəm. Ayda mobların lootları da double olsaydı. Nə baba silah götürmüşəm ha. Gəl gedək görək gəl bu tərəf göstərir. Hala ürəyim tam atdı cips istədi ya. Nə dəxli var ha. Hala nə bilim dəxlisiz yerə.
Hərdən o biri tərəfi qalıb ediyəsən hələ. Valla zəhərli bulud vura bilirəm ya. Bu nasıl silahdır? Bax, hal-hazırda qıskanmışam səni. Buna bax, sən canı. Burası canım tez qutarır. Uğraşlara bax, tüpürüb gedirlər. Ala bu cücə bir poxa yaramır. Yox. Elə belə murta fırlanır da. Uğraşdı. İşin olmasın. Mənəvi dəstək olur da. Mənəvi dəstək bilər. You can do it. Ala burada Enderman var bir dənə də. Ala Enderman nə olan poxdur? O niyə elə Slenderman oxşuyur? Tema da oradan gəlir elə Slendermandan. Ha. Abi Creeper'ın temasını bilsen atar yaranıb. Yox. Kodlaşdıranda donuz şeyləmək istəyiblər. Prosto görmürlər ki belə bir şey alındı da. Kodu səhv olub. İndiki Creeper'ın vəziyyətini alıb. Ala donuzdan Creeper'a nə tər çıxardı bunlar? Deyiblər ki oyda bu nə oldu da. Sonra da fikirləşib ki gəl bunu mob kimi qoyaq. Rəngini də dəyişib eləyiblər yaşıl. Olub Creeper. O da maraqlı məlumat. Mövlud ilə şey zamanı. Wikipedia zamanı. Bəli. Allah hara getdi, çıxdı qala. Çox qarışıqdır. Qayda bilən deyildi ya. Allah işarə var onu göstərir. Qayıtmaq söhbəti deyil. O bilə getdikcə gedirik. Sən oradan Aysa, sən o yolunca gəl. Mən də bu yolla tamamlayım buranı. Mən burada yol qutardı. Hə də kruq gə vur, xərtə, en vur xərtəni at. Ya, baxıram belə hələ ki gəlməm. 2 dənə yol var, biri solla, bax. Gə bura, burdan ayrılaq. Aha. Gə bura. Prosto mənasız deyil, çıxmaz yoldu. Hə, sən get sonra sola. Mən düz gedirəm, sən o bir tərəfə. Hə, sən teleport olarsan yanıma. Baxarıq da, hələ kim bilir oraya gedirik. Çünki sən gedib çıxmaz yolsan. Çıxmaz yola girirsən. Dəqiq. Bu xəritədən gördüm hə. Zato sandıq tapdım. Yaxşı da. Amma içində boş-boş şeydir, içində yoxdur heç nə. Bəlkə mənə verir. Gözlə dayan, orada teleport oluram. Valla bundan verdi də, bu glaive-dən verdi mənə. Gözlə ki... Yox, ala, gəldim şey, yanındayım, xiyar. Gözlə gedmə, mən də gedib baxım. Get bax. Lootlar fərqlidir çünki. Bana mənə şey verdi. Ox atan. Ama mən paltarı götürdüm. Buna nə pox yer bu? Sandıq tapanda şeydə. Uy bülə! Nə oldu? Bir şey qutardı. Ha, qutardı. Blə, çox qayb bir şey götürdüm indi. Chest opened. Bir dəqiqə, 7 dənə chest açmalıyıq. 2 dənəsini açmışıq. Dishonor. Emi bas bax, altda. Aha, gözdəyim, mən bu dəqiqə babat armor götürmüşəm. Aha. Bax, görərsən indi. F1-lə çeyliksən elə. Gəlləm yanına. Uyblə, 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 uup! Haha, babat demadı ya! Oyda, silahına bax bunun. Bax, mən də səni söyməyim, neyiniyim? Burad, bax, sən məndən əvvəl oynamısan. Görsən, sən heç belə silah çıxardamısan. Mən 2 dənə level getmişdim də. Nə olsun, 2 dənə level, məndən 2 dənə level artıq deməkdir. 2 dənə level bilsən, nə qarmaq olar? Bu xəritəni oynamamışdım mən. Burad, RPG oyunları oynamamısan sən. Çox az oynamısan, ona görə biraz... Loot söhbətlərində şeysən. Zəifsən, brat. Çox az yox, heç oynamamışam. Dying Light-də RPG elementlər var məsələn. Uğraşa bax. Hara getdin, hə? Hara yox oldu?
Ela Enderman'la qırışmağa. Abi de qora haqqı şeydir. Gəl qırış da Enderman, xiyar məni zorlayır burada. Gəlləm. Dinamitim var da, at partladaq. Çox yaxındı axı bizə. Sən götürdün mən. Bilmirəm. Deyə mənə cırt elədi nəsə. Mən götürdüm. Prosto indiki silahım ondan daha güclüdür. Yox ha. Gəl bura, gəl, sal artefakt saxladıq. Haradadır? Gəl, bir tane burada. Aa, gəlləm. Aa, məndə paltardır o. Götür də. Haqqı, məndə də artefakt. Onda ayrı-ayrı lootlar verir. Deyirəm də, sən ayrı loot verir. Ancaq moblar eyni loot verir. Ha, bu nədir, nə verir? Görək bu nədir, yoxlayaq da işinə. Getdik. Gəl. Mən çıxdım çölə, sən çöldə deyilsən. Mən şeyə paltarlara baxıram, görüm hansı daha yaxşıdır. Nəsə biraz da bunu geyinə görəm. Abuna bax wizard oldum. Məndə də wizardda xiyar paltarını görmüsən mənim. Bu silah yaxşı. Bir dənə gözlə görüm, bir dənə gözlə, bir dənə döz. Ama bir dənə deyib ondan, bunu aktiv eləməyə mənası yoxdur. Ha, heç bir şey, gedəşim. Brat, mən burada əfsanəvi şeylər istəyirəm. Nə istəsən? Əfsanəvi şey, əşyalar. Allah, ətrafda ruhlar var ya, balaca, o nədir? Anır o. Səndə deyil, aa səndə yoxdur, mən artefakt götürmüş hə, məndə balaca ruhlar çıxır qıraqda. Artefaktı hardan tapdın hə? Gəl, səndən sonra özüm oynayayım bu xəritəni. Ayrı-ayrı şeylər düşür ki, başa düşmürəm. Ala yox, bayaq sən paltarı götürdün ey. Sən paltarın yerinə məndə artefakt deyib də. Gör nə qara bilirəm. Adi ruhları gördüm. Adi ruhları mən çıxartdım, yığıram o ruhları. Hara geçsən, brat? Nəsə var maraqlı? Sən məndən sürətlisən, göbələyim sənə. Yox, heç nə. Gözlə, qaç. Azad olmalıydım o oxlardan. Abi, o ruhlar nə babat yığılır? Prosto gəlir, doluşur kitabıma. Heçsət, o gələk videodan baxın mən. Ha, görünmür səndə. Abi, öldüm ha! Tək kitab götürdüm mən də. Ala, gəl qaldır, öldüm! Gəlləm. Al öldürük yarı, balacan. Düymələri səhv saldım, bir anlıq. Sən çıxdın oyundan. Ayda, nəsə dedim mənə, mən də yes elədim, elə bildim artifakt istifadə edəcəm. Əsəbləşdim. Ya qoşul təzdən, gəl. Mən burada zorlamamış cəmat. Gəl lan. Məsələn, canım çox az deyə burada. Eyni bas da. Varım deyə, doldururam amma tez qutarır. Oh, sandıq tapdım. Nə
Açma, gözdə açma. Açdım ucu. Dan, ox götürdüm. Aa, oxu da enhans eləyə bilirsən. Haa. Abi, onu denəndə. Amma yaxşı gələməmişəm, sən kimə nasıl bir şey indiyənə kimə elədiyim, enhans. Getdi iş. Xartadır sandıq. Alamanda burada xartada çox mənasız bir şey göstərir. Bilmirəm nədir o. Gedirəm ona doğru. Bir dəqiqə, mən o kitabı nətər... Uyda! Sən bu artifaktları nətər götürməmsən. Artifakt hardadır? Hardadır? Allah xartı... Amma sən götürmüsən. Yox, sən götürmüsən. Mən götürməmişdim. Haradasan? Ha, buradan şey çıxdı mənə, kitab çıxdı. Kitabdan da iki dənə qılınc çıxdı. Ay sağ ol, ay sağ ol, səndə o çıxdı. Çıxdı, mən onu götürməmişdim, sən irəli qaçmışdın. Mən əməli başdı məmnunam, mənim hər şeyim güclüdür. Bir dəqiqə, bu nətə istifadə olunur? Aa... Bu açamıram ben artifaktı. Kitap diye artifakt. Allah açam mı sen? Çünkü adam öldürmelisin, ruh yığmalısın. Kitap. Ben burada da sandık var, açılır sende o. Ha. Bir dakika, ben de var indi o. Sonra nasıl istifade edirlər? Allah o görsen aktif değil, o aktif olmalıdır ki istifade edersen onu. Ama böyle ben de ruhları göreceğim. Adı gördüm, neyse şeyledim. Aaa, loh! Teleport elə yanma. Ay maşallah. Tor kimi tullanır hə? Sən... Abi, oh! Haqqı tora göndərmə deyə. Nə da? Deyə bu. Ay bilə! Burad, mən ona... Hal aldı sana boss. Kömeyle, kömeyle. Özüm öləsiyəm mi brat? Kömeyle. 28, 27, 26, 25. Brat, təcavüz edirlər mənə. 28, 25 nədir? Mən bilmədim belə çətin olacaq. Aldır məni. Ah,